Salam, hər vaxtınız xeyir. Gözəl YouTube izləyicilərim. Mən Maksim Mahmudov. Həmişə kimisinin qarşısındayım. Deməli, artıq ayın 11-idir. 11-i. Biz dünənləri ayın 10-u gördük ki, Azərbaycanda doğrudan da Azərbaycan xalqının sevincinin həddi yox idi. 27 il erməni faşizmindən geri alınan torpaqlarımızı qeyd eləməklə izdihamlı hələ təmtərəhli parad vallah deyərdim ki, SSR-nin vaxtında olmayıb. Sağ olsun biz ona bağışlayan Şanlı ordumuzun əskərləri, Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə şəfa versin, orada döyüşən oğlanlarımız sağ-salamat evlərinə qayıtsınlar. Mən bu günləri təmiz başqa şeydən danışacağım. Yenə deyəcəm, deyicələr maksud başladı da. Qoca Mazelli və qoca şərəfsiz beqeyrət Ramiz Mehdiyev. Biz bilirik ki, sən İlhamla düşmənsən bugünkü günü. Yaxşı, İlhamla düşmənsən, düşmənsən. Azərbaycan xalqı ilə da düşmənsən. Ay, axsaqqal yox, sən elə ağzı olsun, deyərdim. Ay, be qeyrət. Xalqla ki, düşmən də ölsən. Niyə görə ayın 10-u, nəinki ayın 10-u? Bu 44 gün 2-ci Qarabağ döyüşləri zamanı hansı bir balnitsalara, mən bunu bəyə o siyahdırdır, sənin tulon var, Siyavuş Novruzov, onun da haqqında demişəm, hansı bir şəhid ailəsinə, hansı bir qazinin evinə mi və hansı bir, necə sənə deyim, çıxıb mavi ekrandan Azərbaycan ordusuna dəstək olmuşsan, hə? Qoca oğraş, qoca paddonluq, hansına olmarsan axı, niyə? Arvadvun qanında, qanında, erməni qanı axı. Çünki sənin qızıvın, sənin o general-mayor oğraş oğruvun qanında erməni qanı axır. Sən heç Azərbaycan xalqının sevinci ilə bölüşərsən, ay, bir qeyrət. İlham Əliyev 27 ildən sonra Türkün dəstəyi və Şanlı ordumuzun, əskərlərimizin, qardaşlarımızın sayəsində 7 torpağı aldı. O, böyük sevinçdir. İnşallah 4-ünü də alar. İlham Əliyev sən kimi oğraşı 27 ildə vəzifədən çıxarda bilmir də. Bax, mənə qaranlıq bu qalıb. Görsən, necə bir haralara bağlısan ki, hansı Rus xüsusi xədim, xüsusi Rus kəşfiyyat xidməti orqanlarına bağlısan ki, İlham Əliyev 7 torpağı aldı qanı hesabına, balalarımızın canı hesabına. Ala bir dənə səninlə, bir dənə səninlə qoca oğraşdan, çox üz istəməliz xalqı, qoyun deyim də, bir qoca götvərənlə bacarmadı da. Ala 90 yaşım var, yapışmışsan Elmlər Akademiyasını, ala mındarram oranı da, orada bizim Ziya Binyadovlarımız olub, ala rədd ol, get də, ala rədd ol, get də, ay oğraş. Ged necə o xəstəlik dövrü nəvvə o bağımda, noxanda göjdü bir dənə yekə təmtəhli bağım var. Ged orada otur, gidəndə qoca vaxtlarında çağır Siyavuş Duduş, Siyavuş Novruzovu. Oturandan xırda-xırda şahmatdan, nərddən oynadı. Ay, be qeyrət. Ay, yapışmısa nə bu kresloya? Ay, dalından dartdı o kreslonda. Ay, girecək dalıba yaxırdı o kresloya. Ay, oğraş. Qoy da, qoy Azərbaycan artıq hiss olunur ki, birləşib hamı, hiss olunur, bu danılmazdır. Biz o paradda gördük ki, cəmaat hamı necə sevinir, hamı üzündə, üzündə, gözündə. Doğrudan da sevinç, bayram təbəssümü var idi. Abi, be qeyrət, o rədd ol da, padonu, pidir bilin, qoca piridun bilin, rədd ol, get də. Necə deyək, gəlib gərək, səni necə o kreslodan dartaq ki, dalından kreyi açılsın? Hansı kreyinə o kreslo, vəzifə kreslosunu sən bərk edimsən dalı var, hə? Qocan Mazelli, səni kimi elə dalına kreso bərkidənlər çox deyə. İlham Əli, ta ki, mən həmişə deyirdim, 3-cü Qarabağ ermənilərdən alınmasını Azərbaycanda, Bakıda müharibəsində udaydı. Ay Allah, səni kimi şərəfsizlər, oğraşlar rədd olub gedəydi. Gün kimi Azərbaycanımız, biz doğrudan da bir-birimizə bağlıyıq. Sizlər yerli pərəstiyi saldınız. Sizlər biz haralıya, mən Gəncəli, mən Bakılı, o dağlı, bu Şuşalı, bu Qazaqlı, bu səni kimi be qeyrətlər, arvadı ermənilər bunu yaratdılar. Biz hələ olmamışıq heç vaxt.
İnşallah vaxtıva az qalıb qoca götürərəm. Bu gün çox söhüş işlətdim. Üzr istəyirəm sizə bu mavi ekranda anabacılar. Hə, bunlar buna layiqdirlər də. Biz hamımız qərib deyil. Bəlkə də yüz minlərlə qəribdə olan adamlar var ki, belə uğraşların, belə bir qeyrət Ramiz Mehdiyev Siyavuş Novruzun əlindən, hakimiyyətdən başını götürüb qaçıblar. Onlar deyə bilmirlər. Hə, qoyun heç olmuş onların sözünü biri mən çıxıb. Məni kimi bir 10-15 adam var Avropada, mən Ukraynadayım, Avropada deyəm, onlar sözünü düşünürlər də. Axı biz düz ola ola və əziz izləyicilər, siz baxıb ürəyinizdə fikirləşirsiniz, sağ olun, Maksim Mahmudov düz deyir də. Siz bugünkü gün niyə qərib dövlətdəsiniz? Siz öz torpağımızda olmalısınız axı. Biz də deməli, necə erməni faşizmi 27 il bizim torpağımızı almışdısa, Ramiz Mehdiyev kimi faşizmlər bizi vətənimizdən didərgən salıblar. Əziz izləyicilər, əziz qanında əsl Azərbaycan qanı, ürəyi Azərbaycandır, Azərbaycan döyülən, bunu izləyən qəribdə yaşayan mənim bacı qardaşlarım, səhv danışıram. Ramiz kimi uğraşlar, beqeyrətlər Azərbaycandan gedəndən sonra bəlkə biz gedək başımızı öz torpağımızda yerə qoyaq. Deyir, gəzməyə başqa dövlət, ölməyə vətənin yaxşıdır. Əziz qardaşlarım, əziz bacılarım, ayın 11-idir. Gününüz uğurlu olsun. Öpürəm hamınızı. Allah-u Teala ruzunuzu, bərəkətinizi bol eləsin. Sağ olun.